Rusiyanın transmillilik kütləvin farmasiya vasitələrindən biri sayılan Sputnikin Azərbaycandakı fəaliyyəti haqlı narazılığa səbəb olub. Səbəbsə bu radio və informasiya platforması olan Kiev qurumunun Azərbaycandakı separatçı bölgəyə, o cümlədən separatçı şəxslərə, xüsusilə də keçmiş Dağlıq Qarabağdan olan separatçı şəxslərə dəstək verməsidir. Sputnikin rəhbəri və baş redaktoru olan Margarita Simanyan öz fəaliyyəti ilə həm şəxsi yazışmalarında, həm də rəhbərlik etdiyi Sputnikin səhifələrində Azərbaycan əleyhinə çoxsaylı materialların yayımlanması asına şərait yaradır. Bu fikirləri jurnalistlərin həmkarlar ittifaqının sədri Müşfiq Ələsgərlı real açıqlamasında səsləndirdi. O özü də keçmiş Dağlıq Qara Qabağan separatçı rejiminə dəstəkləyən açıqlamalar, statuslar paylaşır və bu da Azərbaycanda haqlı narazılıq doğurur və Azərbaycan media iştiraməti hesab edir ki, bu cür neqativ separatçı fəaliyyətlə məşğul olan bir qurum Azərbaycanda fəaliyyət göstərə bilməz və biz media iştiraməti olaraq tələb edirik ki, Sputnikin Azərbaycanda yerləşən redaksiyası Sputnik Azərbaycanın fəaliyyətinə son verilsin. Yeri çalmışcan deyim ki, Sputnikin fəaliyyəti tərsi Azərbaycan deyil. Bütün dünyada ciddi şəkildə narazılıq doğurur. Səbəb ondan ibarətdir ki, Sputnik özünü bir kif qurumu deyil, təbliğatçı, təşviqatçı və təxribatçı bir qurum kimi aparır. Bunu Avropada məhz beləcə də adlandırırlar. Bu baxımdan o kif qurumu olmaq statusunu itirir, artıq bir təxribat maşını kimi qəbul olunur. Ona görə də onu hər yerdən kənarlaşdırıb uzaqlaşdırırlar. Azərbaycan hesab edirəm ki, təzili atdım da görməlidir. Çünki Sputnik Azərbaycan Azərbaycan redaksiyasına heç vaxt normal bir şəxs hey Natalmeyib son günlər onun rəhbərliyi dəyişdirilib. İndi yerinə də Vital adlı şəxs gətirilib. Bu şəxs uzun müddət Gürcüstan separatçı bölgələrindən sayılan Cənubi Osetya redaksiyasını, yəni Sputnikin Cənubi Osetya redaksiyasına rəhbərlik edib. Orda özünün təxribatçı əməlləri, separatizmə dəstək verməsi ilə tanınıb. İndi isə onu Azərbaycana göndəriblər. Bu onu deməyə əsas verir ki, Sputnik Azərbaycanda da yeni təxribatlar törədilməsini planlaşdırır. Ona görə də hesab eləyirik ki, bunun Azərbaycandakı redaksiyası Azərbaycan Azərbaycandan çıxarılmalıdır. Əlbəttə, orada Azərbaycanın bir sıra tanınmış imza sahibləri də iştirak edirlər və Azərbaycan dövləti həmin o peşəkər jurnalistləri ayırıp müvafiq işlə təmin olmalarına şərait yaratmaqla ümid edir ki, Sputnikin o təxribatçı kəsimini, təxribatçı komandasını Azərbaycandan çıxartmalıdır. Rusiya ilə Ukrayna arasında müharibə başlayan kimi, yenə yəni fevralın 27-sində Avropa İttifaqı Sputnik platformasını öz arasində blokladı. Sanksiya martın 2-sində qüvvəyə mindi. Bloklanmaz Sputniklə yanaşı onun aid olduğu Russia Today platformasına da şamil edildi. Adı çəkilən platforma ilə bağlı isə Avropa Komissiyasının sədri Ursula von der Leyen Sputnik kif qurumu deyil, sadəcə təbliğat və təxribat maşındır deyə fikir bildirib. Avropa İttifaqının ardından Google platformasında analoji addım atdı. Russia Today və Sputnik-in YouTube kanallarını blokladı. Google platforması da öz addımlarını eyni səbəblə əlaqələndirdi. Avropada isə ilk dəfə Litva Russia Today-i öz ərazisində 2016-cı ildə bloklayıb. Qeyd edək ki, Sputnik 1929-cu ildə əsası qoyulmuş Moskva Radiosunun varisidir. Sputnik 2014-cü ildə müasir texnologiyalar əsasında yaradılsa da, yeni modern KIV qurumu sayılmır. Missiyası dezinformasiya yaymaqdır. Qərb isə bu prinsipi qəbul etmir. Avropa media nəzəriyyələrində bir mənalı şəkildə qeyd edilir ki, təbliğat və təşviqat başlayan yerdə media bitir.